Salam, hər vaxtınız xeyir olsun. Bu gün Biləcər qəsəbəsində gözəl bir yerdə 3 sot torpaq sahəsində inşa olunmuş 4 otaqdan ibarət gözəl bir evimiz satışa çıxıbdır, əziz izləyicilərimiz. Buyurun baxın. 3 sot torpaqda inşa olunubdur. Altı qarajlıdır. Evin altında hər bir otaqlara keçmək mümkündür. Gələcəkdə kim də istəsə otaq kimi nəzərdə tutub nəsə bir şey eləyə bilər. Evin hər tərəfinə keçid yeri mümkündür. Buyurun baxın. Evin arxasına da girmək mümkündür. Bura podvaldır. Podval qupqurudur. Buyurun baxın, əziz izləyicilərimiz. 4 otaqdan ibarətdir. Tam təmirli bir evdir. Buyurun baxın. Evin altı hər bir tərəfdə boşluqdur. Qalxırıq yuxarı. 12 daş hündürlüyündədir. Çox geniş həyəti bacası var. Qapıya qədər asfalt küçədir. Zövqlə inşa olunmuş bir evdir. Buyurun baxın. Bura dəhlizli qədər. Girən kimi sağ tərəfdə bizi mətbəx qarşılayır. Buyurun baxın. Pəncərəsi öz həyətinə baxır. Evimiz gün çıxan, gün batan istiqamətləri hər bir tərəfdən tutur. Yəni ev günüz vaxtı heç işıq yandırmasan da mümkündür. Bura bir otağımızdır. Yenə bir daha pəncərəsi öz həyətinə baxır. Evimizin ilkin qiyməti 135 min manat deyilir. Real müştəriyə endirim olunacaq. Bu ikinci bir yataq otağımızdır. Buyurun baxın. Burada da öz zaborudur arkada. Bura istipoldan inşa olunubdur. Bir də hamam sanuzel istipoldan inşa olunubdur. Buyurun baxın. Evimiz kombi sistemidir. Bələdiyyə sənətindəndir. Köhnə bələdiyyədir. Arxiv kağızından belə hər bir şeyi hazırdır. Buyurun baxın. Bu üçüncü bir yataq otağımızdır. Əziz izləyicilərimiz. Buyurun baxın. Evin arxasına bu hamısı keçid mümkündür. Öz həyətidir. Bir daha izah edirəm. 135 min manat deyilir. Real müştəriyə endirim olunacaq. Evimiz yerləşir ATV villalar istiqamətində çox hündür bir məhəllədə yerləşir. Hündür məhəllədədir. Nəmişlik olmayan istiqamətlərdədir. Marşrut 137 marşruta bir 250 metr, 200 metr məsafədə yerləşir. Bura bizim qonaq otağımızdır. Əgər sizin də satışda əmlakınız varsa bizə müraciət edin. Sizin əmlakınızın satışına biz köməklik göstərək. Çəkilişimiz pulsuzdur. Bir daha izah eləyirəm. 135 min manat deyilir. 4 otaqdan ibarətdir. 12 daş hündürlükdə inşa olunubdur. 3 sot torpaq sahəsində. Buyurun, zəng edin, zənginizi gözləyirik. Sağ olun.